Ay'a dönüş başladı. 54 ildən sonra insanlıq yenidən Ay yoluna çıxıb. NASA'nın Artemis 2 missiyası 4 astronavtı Ay ətrafına aparan tarixi uçuşa başladı. Bu sadəcə bir kosmik səfər deyil, gələcək Ay enişlərinin və kosmik bazaların ilk ciddi sınağıdır. Missiya təxminən 10 gün davam edəcək və ekipaj yer tarixində ən uzaq insan uçuşlarından birini həyata keçirəcək. Orion gəmisi Ayın yaxınlığından keçəcək, sistemlər real şəraitdə yoxlanacaq və gələcək missiyalar üçün kritik məlumatlar toplanacaq. Yəni bəli, bu dəfə məsələ şou yox, tam ciddi kosmik hazırlıqdır. Amma etiraf edək, şou tərəfi də çox güclüdür. Ən maraqlısı budur ki, bu uçuş gələcək illərdə Ay səthinə qayıdışın yolunu açır. Paralel olaraq Çin də 2030-cu ilə qədər öz pilotlu Ay missiyasını planlaşdırır. Deməli, Ay yenidən bəşəriyyətin ən böyük hədəfinə çevrilib. Səncə, növbəti böyük addım Ay bazası olacaq, yoxsa artıq Mars üçün məşq başlayır?